Xırdalan şəhərin tam mərkəzində, Köhnə bazarın aşağı hissəsi 119 nömrəli avtobusun hərəkət elədiyi yolda birbaşa yol kənarı, çıxarışlı bir otağın iki otağa düzəlmə bir mənzil çəkib təqdim edirik. Mənzilimiz 5 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Bir otağın iki otağa düzəlmə tam çıxarışlı bir mənzildir. Yüksək səviyyədə təmir olunubdur. Deməli mənzilə əsas giriş qapısıdır. Daxil olduqda burada yerləşir mənzilimizin mətbəx hissəsi. Binanın 10 metrliyindən 119 nömrəli avtobus hərəkət edir və 2 nömrəli, 9 nömrəli məktəblərə çox yaxın bir məsafədir. Burada yerləşir sanitar qovşağı. Qiymət çox əla bir qiymətdir. 66 min manat. Bir otağın iki otağa düzəlmə, orta mərtəbə, orta blok. 5 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Uglovoy deyil, ortadır. Tam təmir olunub. Qonaq otağıdır və burada da xudmani bir yataq otağı. 66 min manat, kupçalı, tam təmirli, çox gözəl bir yerdə yerləşir. Binadan qalxdın 50-60 metr yuxarıda Təzə bazar yerləşir. 2 nömrəli, 9 nömrəli məktəb yaxınlıqdadır. Çox super bir yerdə yerləşir. Mənzilin real alıcı olduqda qiymətində endirim olunacaq. Ancaq və ancaq evə baxandan sonra. Əlavə sual olarsa zəng edib məlumat alıb gəlib evə yerindəcə baxa bilərsiniz.